Biter dedik, amma bitmədi. Sosial şəbəkələrdə əskərlərimizin şikayət dolu video materialları yayılmaqda davam edir. Qarın çovğunun içində qalırıq, amma evdə ailəmizə, uşaqlarımıza yardım edən yoxdur deyən əskər lazım orqanlara müraciət edir. Konkret rayon və ad çəkilmədiyindən məsələni dəqiqləşdirə bilmədik. İnanır ki, səlahiyyətli qurumlar problemi araşdırıb, dəqiqləşdirib bir tədbir görəcəklər. Mevali bu başkanla burada 190 manat vermezler bana ki azvadığım var. Ama ben buradayım, muharibə başkanla buradayım ve benim uşaqlarıma, aileme hiç kim yardım edemem. Xahiş edirəm maliyyat orqanlardan. Bir, bunları nəzərə alsın. Biz daha bu okoplarda səngərdə qaldıq. Qarın üstündə, qarda, ayağımız, hər bir əziyyətləmiz buradayıq. Xahiş edirəm ki, nəzər alın və bizim əskərlərin hər birinin, təkmək yolu, bütün əskərlərin